Azerbaycan döyüşçüsü Telman Süleymanov da ringde üz üze gelecekler. Horvatiyalı Teo Bikelić ve Litvalı Tadas Jonkus. GBL Fight Series döyüşlerinde növbəti mərhələyə çıxma uğrunda mübarizə aparacaqlar ve bu idmançılar ilk mərhələdə yarım finalçıları müəyyənləşdirəcəklər. Budur, idmançılar sizə təqdim olunur. Rəhim Əliyev, Azərbaycan idmançısı, birinci döyüşdə Rumıniyalı Dani Corbeanu ilə qarşılaşacaq. İndi bu idmançılar ringə dəvət olunurlar. Qeyd edim ki, bu görüşdə qalib gələn idmançı yarın final mərhələsində yalnız ehtiyat döyüşçü kimi siyahıya alınacaq. Ola bilsin ki, o yarın finalda heç iştirak etməsin. Əgər əsas yarın finalçılardan hər hansı biri zədələndiyinə görə, yaxud müəyyən bir səbəbə görə ringə çıxa bilməsə, o zaman indi baxacağımız görüşün qalibi ya Rəhim Əliyev ya da Dani Corbeanu yarın finalda məhz həmin idmançını əvəz etməlidir. Beləliklə, ilk görüşün iştirakçıları Dani Corbeanu və Rəhim Əliyev ringə dəvət olunurlar. Azərbaycan idmançısı Rəhim Əliyev tamaşaçılara təqdim olunur. Və indi döyüşümüz də ringə çıxacaq və ilk döyüş başlanacaq. Dani Corbeanu və Rəhim Əliyev. Gebene sesiniz gelsin! Ladies and gentlemen, introducing first fighting of the Blanco. He is 25 years old, he's been 170 centimeters tall, weight of his weight 69.2 kilograms. He's professional worker, 35 miles, weight of his weight 13, weighs by way of an out for defeats. Has been a pure champion. Azərbaycan Kickboks Federasiyasının mütəxəssislərindən biri, tanınmış məşqçi Fəxrəddin Quliyev hər iki idmançının geyimini yoxlayır. Hər şey öz qaydasındadır. Rəhim Əliyev ekranlarınızda görürsünüz. Azərbaycan idmançısı rəqibini diqqətlə nəzərdən keçirir. Dani Corbeanu, Rumıniyalı idmançısı. Rəhim Əliyev isə qara geyimdə döyüşəcək. İdmançılar. Belə turnirlər üçün ənənəvi olan bir ayini həyata keçirirlər. Onlar bir-birlərinin gözlərinə nəzər salırlar və sanki bununla bir-birlərinə psixoloji təsir göstərməyə çalışırlar. Və indi birinci round elan olunur. Onu da qeyd edim ki, hər bir döyüş 3 rounddan ibarət olmalıdır. Və bu roundların hər biri də 3 dəqiqə çəkir. Başqa sözlə, idmançılar hər bir görüşə orta hesabla 11-12 dəqiqə vaxt sərf etməlidirlər. Lakin ola bilsin ki,
Hər hansı bir döyüş vaxtından əvvəl başa çatsın. Burada knockout, knockdown zərbələri və açıq-aşkar qələbə də mümkündür. Bir sözlə, burada həm idmançıların özlərindən çox şey asılıdır. Eyni zamanda hakimlər də mübarizəni dayandırıb, texniki knockoutla qələbə elan edə bilərlər. Beləliklə, ilk round başlanır. Adətən Glory versiyası üzrə yarışlarda idmançılar kickbox təliminin qaydalarına uyğun mübarizə aparırlar. Yəni, həm əl, həm də ayaqla zərbələr indirmək mümkündür. Burada ayrı-ayrı döyüş növlərinin müxtəlif fəndləri də tətbiq oluna bilər. Yəni, sırf kickbox təlimi deyil, karate yaxud judo, boks, digər idman növlərinin də ayrı-ayrı fəndlərinin variasiyaları müşahidə oluna bilər. İndi Rəhim Əliyev rəqibini ayaq zərbələri ilə qarşılayır və Dani Korbeano hələ ki Azərbaycan boksçusunun bu zərbələrinə elə bir əhəmiyyət vermir. Döyüş davam etdirilir və indi yaxın məsafədə hər iki idmançı çox tutarlı zərbələrlə sanki bir-birini sınağa çəkir. Nə qədər dözümlü olduğunu yoxlayır. Rəhim Əliyev məsafə saxlamağa çalışır. Azərbaycan idmançısı ayaqla zərbələrə daha çox üstünlük verir. Dani Korbeano isə fiziki hazırlıq baxımından çox yaxşı təsir bağışlayır və əllərini üzünə tutaraq müdafiə vəziyyətində olsa da hər halda bu yolla irəliləməyə, hücuma keçməyə çalışır və yaxın məsafədə onun bir-birinin ardınca endirdiyi zərbələr sarsıdıcı olmasa da hər halda tutarlı oldu. Rəhim Əliyev bu zərbələri hiss etdi və ona görə də Azərbaycan idmançısı indi bir məqama xüsusi diqqət yetirməlidir. Rəqibini məsafədə saxlamağa çalışmalıdır. Yenə də yaxın məsafədə Dani Korbeano tədricən təşəbbüsə yələnməyə başlayır. Birinci raundu son dəqiqəsi gedir. Yenidən Korbeano hücumdadır. Lakin Azərbaycan idmançısı rəqibinin bu hücumlarını qarşılayır və indi özü əks hücuma keçməyə çalışır. Amma tədricən hiss olunur ki, Dani Korbeano təşəbbüsə yələnməkdədir. Dani Korbeano zərbələr seriyasını nümayiş etdirir rəqibini. Ringin bir küncünə sıxışdırır və Azərbaycan boksçusunun çox tutarlı əks zərbəsini gördü və Dani Korbeano özü də hiss etdi ki, hər halda ehtiyatı əlbəttə olmaz. Bəli, birinci qarşılıqlı hücumlar şəraitində mübarizə apardı. Bununla belə Dani Korbeano'nun nəzərə çarpacaq üstünlüyü var idi. Rəhim Əliyev ikinci hissədə hücuma diqqəti bir qədər artırmalıdır. Hücum üslubunda vurmağa nail oldu, onun yaxın məsafədən zərbələri daha tutarlı alınırdı. Rəhim Əliyev isə indi ikinci raundda rəqibinin belə bir döyüş üslubuna uyğunlaşmağa çalışmalıdır. Hər halda birinci raundda Azərbaycan idmançısı rəqibindən bir qədər geri qalırdı və indi onun məşqçisi də işarə ilə bildirir ki, bəli, hücuma keçmək lazımdır, rəqibdən çəkinmək yaramaz və Rəhim bir növrə ilə döyüşməlidir. İndi məşqçi Rahim Abdullayev də belə bir tapşırıq verir. İkinci raundda Azərbaycan idmançısı bu tövsiyələri, bu tapşırıqları necə nəzər alacaq? Gəlin, diqqət yetirək. İkinci raundda da yenə də biz mübarizənin məzmununda elə bir dəyişiklik görmürük. Yenə də Korbeano hücumdadır və onun vurduğu zərbələr tutarlı alınır. Rəhim Əliyev indi diz zərbəsi ilə
rakibini geri oturdur. Hakim görüşü dayandırır. Ve indi Dani Corbeano'ya tibbi yardım gösterilmelidir. Bir kadar evvel Rahim Aliyev'in vurduğu zərbədən sonra Rumıniya idmançısının burnundan qan açılır və maraqlıdır. O mübarizəni davam etdirə biləcək ya yox. İndi həkim bununla bağlı öz rəyini bildirməlidir. Referi hətta özü də maraqlanır. İdmançının burnunda sınıq var ya yox. Zədə şiddətli deyil, mübarizəni davam etdirmək olar. Təbii ki, indi Rumıniya idmançısı bir qədər ehtiyatla döyüşməyə məcbur olacaq. Belə ki, o zədələndiyi nahiyədə əgər yenə də zərbəyə məruz qalsa, o zaman bu bir qədər də fəsadlar yarada bilər. Həkimlər döyüşün davamına icazə verməzlər. Yəni, belə bir məqam da istisna deyil və yenə də biz eyni zərbəni müşahidə etdik. Azərbaycan idmançısı güclü zərbə indirdi, amma referi bildirir ki, Rumıniya idmançısı hələ bir müddət özünə gəlməlidir. Bu qadağan olunmuş zərbə idi və Rəhim Əliyevə irad tutulur, döyüş isə davam etdirilir. Rumıniya boksçu yenidən hücuma atılır. Görünür, o zədələndiyinin də fərqinə varmır. Hər iki idmançı artıq açıq döyüş nümayiş etdirir. Rəhim Əliyev tədricən hücumlarını gücləndirir. Bəli, hər halda məşqçinin tövsiyələri öz nəticələrini verir və indi o kənardan da öz tapşırıqlarını, məsləhətlərini yenə də özünə yer tapmadan bildirir, amma Rəhim Əliyev tədricən hiss olunacaq bir üslubda təşəbbüsə yenənməyə başlayır. Dani Corbeano artıq əvvəlki kimi fəal deyil və indi onun burnundan yenə də qan açılır və əlbəttə indi obrazlı şəkildə bu mübarizəni qanlı döyüşdə adlandırmaq olar. Rumıniya idmançısı zədələndiyinin fərqinə varmır, buna əhəmiyyət vermir və belə görünür ki, Rəhim Əliyev də alicənablıq edir. O, rəqibinin zədəsinə əlavə zərbələr indirmək fikrində deyil. Əlbəttə, indi bu məqamda döyüşün necə nəticələnəcəyini seyirləmək çox-çox çətindir. İkinci round da başa çatdı. Üçüncü raundda Rəhim Əliyev artıq təşəbbüsü tamamilə ələ almalı, hücumlara diqqəti artırmalıdır. İndi belə bir məqam yaranı var. İkinci raundda Azərbaycan boksçusu büruzə verdi ki, rəqibi ilə nəinki eyni səviyyədə döyüşə bilər, hətta ondan üstündə ola bilər. Üçüncü raund başlanır. Sinc vurulur və idmançılar mübarizəni davam etdirirlər. Yaxın məsafədə hər iki idmançı hələ ki, bir-birinin hərəkətinə göz qoyur, bir-birini qarşılamağa hazır olduğunu göstərir və
ve ilk hücumu Dani Corbea verdi. Ama onun zerbeleri sayıcı olmadı. Rahim Aliyev. Rakibini tehlikeli zerbelerle karşılayabilir. Yakın mesafede yeniden Romanya idmançısı zerbeler indirir ve referi yeniden dövüşü dayandırır. Dani Corbeanu ve yengider vaxt istəyir. Belə ki, Rəhim Əliyev yenə də qadağan olunmuş zərbə endirmişdir. Əlbəttə, bunu bilərəkdən etmir. Mübarizəyə aldı olan idmançılar bəzi məqamlarda zərbəni hara endirəcəklərinin də fərqinə varmırlar. Döyüş davam etdirilir. Üçüncü raundun vaxtının tən yarısı arxada qalır. Hər iki idmançı artıq yorulmağa başlayır. Əlbəttə, bu məqamda xüsusilə diqqəti olmaq tələb edilir, çünki yorğunluq da hər bir idmançının rəqibinə çevrilir və bu zaman ötəri səthi bir zərbə də knockdownla başa çata bilər, çünki yorğunluq dediyi kimi idmançının dözümünə də xələl gətirə bilər və indi yenə də Rəhim Əliyev dizi ilə zərbə endirməyə çalışır, amma Dani Corbeano klinç vəziyyətində rəqibinin hücumlarından bir təhər yat aktarır. Mübarizənin başa çıxmasına artıq saniyələr qalır. Çox güman ki, qalibi fal hesabı ilə müəyyənləşdirmək lazım gələcək. Sinc vurulur və görüş başa çatır. İndi hər iki idmançı hakimin qərarını gözləməli olacaq. Yarışlara maraq olduqca böyükdür. Fəxri qonaqlar arasında Azərbaycan gənclər və idman nazirinin müavini İsmail İsmailovu, eləcə də Bakı şəhər gənclər və idman baş idarəsinin rəisi Raqif Abbasovu. Hörmətli xanımlar və cənablar, səsiniz gəlsin! Vitse prezidentləri Elçin Cəfərov, Olimpiya çempionu Namiq Abdullayev, Olimpiya kateqoriyalı hakim Hicran Şərifov, Azərbaycan Sambo Federasiyasının prezidenti Ceyhun Məmmədov, Azərbaycan Kickboks Federasiyasının prezidenti millət vəkili Adil Əliyev, habelə Respublikamızın digər tanınmış idman xadimlərinin mütəxəssisləri, məşqçiləri görmək mümkündür. Ladies and gentlemen, after three rounds is draw. Qalibi müəyyənləşdirmək üçün olmadı, buna görə də əlavə vaxt təyin olunur. Dördüncü raundda mübarizə olacaq. Hakimlər ilk üç raundun yekununa görə üstünlük qazanan idmançını müəyyənləşdirə bilmədilər. Başqa sözlə, Dani Corbeano və Rəhim Əliyev bir-birinə layiq rəqib kimi qəbul olundular və onlar döyüşdə də məhz bu ehtimalı təsdiqlədilər. Bu görüşdən sonra ringə Azərbaycan komandasının daha bir üzvü Roman Mailov və Polşa boksçusu Mateusz Kopec dəvət olunacaqlar. Second round, please. Dani Corbeano tövşüyür, ağır-ağır nəfəs alır. Azərbaycan idmançısı Rəhim Əliyev də məşqçisinin son tövsiyələrini, tapşırıqlarını dinləyir. Qızıl Əlçək round 4, extra round. Rəhim Abdullayev və onun getirməsi Rəhim Əliyev indi 4-cü raundda mübarizə aparmaq üçün yenidən ringin mərkəzinə tərəf yönəlir. Artıq döyüş davam etdirilir. Qəbələ Olimpiya kompleksinin tribunalarındakı tamaşaçılar isə
Rəhim Əliyevi alqışlayırlar. Onun hər bir hücumu alqışlarla müşahidə olunur və bu da o demək ki, Azərbaycan boksçusu mənəvi köməyi hiss edir və əlbəttə belə bir kömək olan yerdə qələbəyə can atmaq lazımdır. Döyüş davam etdirilir və yaxın məsafədə Rəhim Əliyev bir-birinin ardınca zərbələr endirsə də bunların əksəriyyəti rəqibinin qollarına, çiyinlərinə dəyib. Klinç vəziyyəti yaranır və referi Fəxrəddin Quliyev brek komandası verir. Fəxrəddin Quliyev də Respublikamızın tanınmış kickboks mütəxəssislərindən biridir. Əməkdar məşqçidir. Onun yetirmələri dəfələrlə dünya, Avropa və Azərbaycan şempionatlarında qələbələr qazanıblar. Qızıl medallara layiq görülüblər. Və belə mötəbər turnirlərdə Fəxrəddin Quliyev də təcrübəli mütəxəssis kimi yarışların idarə olunmasına cəlb edilir. Artıq hiss olunur ki, hər iki idmançı əldən düşməyə başlayır. Yorğunluq da öz təsirini göstərir. Və yəqin ki, biz 4-cü raundun qalan vaxtı ərzində klinç vəziyyətlərini də tez-tez görəcəyik. Yenə də klinç vəziyyəti yaranır. İdmançılar bir-birlərinin Romania!